Masallı rayonunun daha iki kəndinə, Öncəqala və Hüseynazılı kəndlərinə ilk dəfə olaraq təbii qaz verilib. Bu münasibətlə keçirilən tədbirdə bildirilib ki, mavi yanacağın olmaması payız və qış aylarında sakinlər üçün bir sıra çətinliklərin yaranmasına səbəb olurdu. 477 abonenti olan Öncəqala kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 1455 metr müxtəlif diametrli polietilin və ümumi uzunluğu 37987 metr metal borularla qaz xətləri çəkilib. 260 abonenti olan Hüseynazılı kəndinin qazlaşdırılması üçün isə ümumi uzunluğu 1491 metr müxtəlif diametrli polietilin və ümumi uzunluğu 20727 metr müxtəlif diametrli metal borularla qaz xətləri çəkilib. Hazırda rayonun daha 11 kəndində tikinti quraşdırma işləri davam etdirilir.